Bismillahir-rahmanir-rahim. Hayatta demək olar hamının istədiyi və sahib olmağa çalışdığı adətən 3 şeydir. Normal zahiri görünüş, məişət ehtiyaclarını təmin etmək üçün imkan və başqaları ilə xoş münasibət, onların rəğbətini əldə etmək. Hazrat Əleyhissalam 423-cü hikmətdə bu 3 şeyi əldə etmək üçün lazım olan düsturları təqdim edir. Birinci düstur həzrət tərəfindən buzur təqdim olunur. Hazrət buyurur: "Mən əsləhə sərirətuhu, əsləhəllahu alaniyətə." Hər kim öz e, daxilini gözəlləşdirsə, öz daxilini e, səhmanə salsa, Allah onun zahirini gözəlləşdirər. İnsanın daxili dünyası ilə zahiri görünüşü arasında sıx bir rabitə var, bir bağlılıq var. Nə qədər insanın daxili gözəl olsa, bu onun zahirində də öz təsirini buraxır. Ona görə insan öz zahiri görünüşünü gözəlləşdirmək üçün gərək öz içindən başlasın, öz qəlbindən və ruhundan. İkinci düstur Həzrətin dilindən belə təqdim olunur və mena amilə lidinihi kefahullah amra dunyah hər kim öz dininə əməl eləsə dindar olaraq yaşasa Allah onun dünyasını öz öhdəsinə götürər və onun dünyasını təmin eləyər Eh baxın əzizlər, din deyiləndə təkcə oruc, namaz nəzərdə tutulmur. Din təkcə bu 2 dənədən ibarət deyil və bu 2 dənədən təşkil olunmuyor. İnsanın dindar olaraq yaşaması, yəni öz həyatını, həyatının müxtəlif səhnələrini ilahi qanunlar əsasında tənzimləməsi, o çərçivədə yaşaması və o hüdudları aşmamağa çalışmasıdır. Əgər bir şəxs bu cür olarsa, e, dininə e, əməl eləyirsə, onun dünyası Allah tərəfindən e, təmin olunacaq. Allah buna zəmanət verib. Quranın ayələrinin birində də bu məsələyə işarə olunur. Allah buyurur: "Və mən yəttəqillah yecəllahu məxrəca." Hər kəs təqvalı olsa, ilahə təqvaya riayət eləsə, Allah hər bir vəziyyətdə onun üçün çıxış yolu qoyub. Belə bir insan üçün dalan məfhumu yoxdur alan məna kəsb eləmir və yarzuqum min heysu la yehtesib və onu ağlı gəlməyən yerdən ruzlandırar belə bir şəxsə o şəxsin ağlına gəlməyən yerlərdən ruzi gətirər ola bilər ola bilər zehinlərə belə bir sual gəlsin axı bir çox dindarlar var ki onların məişəti heç də ürəyə atan durumda deyil Baxım, bu məsələ ilə bağlı 3 ehtimal var. Ya bu şəxs həqiqi olaraq e, maksimum şəkildə e, dininə əməl etmir, ona görə bu problemlə üzləşib. Və ya keçmişdə gördüyü bir çox günahların kəffarəsini hal-hazırda ödəməkdədir bu çətin şəraiti ilə yaxud da xüsusi imtahan olunur Allah tərəfindən. Ruzi çatışmamazlığı ilə Allah istəyir bu şəxsi imtahan eləsin və onun məqamını ucaltsın. Sözsüz ki, bu e, deyilən ehtimallar e, istisna olunmuş hallardır, amma ümumi lidə Allahın qanunu Allahın təqdiri bundan ibarətdir ki, Allah e, öz dininə əməl edən şəxslərin dünyasını təmin edir və onların dünyasını öz öhdəsinə alır. 3-cü düsturda bundan ibarətdir. Həzrət buyurur və mən əhsənə fima baynahu və baynəllah əhsanəllahumma baynahu və baynənnas. Hər kim Allahla öz arasını düzəltsə, Allahla öz arasını gözəlləşdirsə, Allah da onunla başqaları arasında olan münasibəti gözəlləşdirər, normallaşdırar. Quranın ayəsi də bu cürdü. Quranın ayəsində də bu məsələ ilə bağlı gözəl bir bəyan var. Buyurur: "İnnellezine amanu ve amilussalihat seyec'alu lehumur rahmanuwudda" İman gətirib, xoş əməllər, xeyr əməllər, salih əməllər həyata keçirən insanlar üçün Allah Rəhman olan Allah başqalarının qəlbində məhəbbət toxumu səpəcək. Başqalarının qəlbində onlara qarşı məhəbbət yaradacaq. Təbiidir ki, bir insan Allahla öz arasını əgər gözəlləşdirərsə, Allahla xoş münasibətdə olarsa, bu insandan xəyanət görünməyəcək. Bu insanda e, nə dilində, nə əməlində Yalan müşahidə olunmayacaq. Belə bir şəxs də təbii olaraq başqalarının məhəbbətini əldə eləyir, başqalarında ə, məhəbbət yaranır belə bir şəxsə qarşı. Ona görə bu 3 düstur Bizim həyatımızda çox böyük rol oynaya bilər o 3 şeyi əldə etmək üçün. Hər kim öz qəlbini, öz ruhunu bir sözlə daxilini gözəlləşdirərsə, Allah onun zahirini gözəlləşdirər. Hər kəs öz dininə əməl eləyərsə, Allah onun dünyasını öz öhdəsinə alır, onun dünyasını sahmana salar. Və hər kəs də Allahla öz arasını gözəlləşdirsə, münasibətini müsbət istiqamətdə dəyişsə, möhkəm mələtsə Allah da onunla başqaları arasında olan münasibəti gözəlləşdirər və başqalarına e, sevdirər belə bir şəxsi. Allah bizi e, bütün bu işlərdən müvəffəq eləsin. Assalamu alaykum, rahmatullah və, və bərəkatu